Şeytan və onun hilələri. İkinci hissə. Allah iblisdən niyə Adəmə səcdə etmədiyini soruşduqda, iblis belə dedi: Sən məni oddan yaratmısan, onu isə palçıqdan. Və Allah iblisə dedi: Burdan aşağı in, burada təkəbbürlük göstərmək sənə yaramaz. Yəni, özünü böyük sayma, özünü böyük zənn etmə. Biz namazlarımızda hər hərəkətdə nə deyirik? Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər. Yəni, Allah böyükdür, mən isə yox. Sən itaətsizlik etdikdə, bu o deməkdir ki, sən Allahdan böyüksən. Yəni, itaətsizlik özünü Allahdan böyük görməyə bərabər bir şeydir. Allah da deyir ki, cənnətdən aşağı in, burada təkəbbür göstərməyin uyğun deyil. Çıx burdan, sən alçaldılmışlardansan. Və bundan sonra iblis Allahdan bir şey istəyir. O, insanların yenidən qalxacağı zamana qədər vaxt istəyir. Mənə hesab gününə qədər möhlət ver, deyir. Allah isə deyir, sən möhlət verilənlərdənsən. Yəni, sənə bu müddət boyunca qalmağa icazə verirəm. İblisə görə, o bizim ucbatımızdan Allahla problemi yaşadı. Yəni, bu düşüncəyə görə də o bizi, insanları günahlandırdı. Təsəvvür edin ki, evdə iki bacı var, hər ikisi də otaqdadır. Və biri telefonla danışır, digəri isə deyir ki, söndür telefonu, mən danışacaqdım. Və telefonla danışan bacı dəstəyi qoyur və deyir, sən mənə nə etməli olduğumu əmr edə bilməzsən. Beləcə başlayırlar dalaşmağa. Səsküyə valideynlər gəlir və söz söhbəti ilk kim başladısa, o qızın da üzərində qalır. Və o, valideynləri ilə problem yaşayır. Sizcə o qız bacısına qarşı necə baxar? Səndən zəhləm gedir, valideynlərim sənin uzbatından mənə hirsləndilər, deyər. Mənim heç bir səhvim yoxdur, hər şeyi sən başladın və sən məni onların gözündə pis göstərdin. Və beləcə iblis də Allaha yaxınlığını göstərmək istəyənlərdən biridir. Amma o, alçaldılıb. Kimin varlığına görə? Bizim, yəni insanların varlığına görə. Və o, insanlara qarşı olan nifrətini artırır və deyir ki, Rəbbim, icazə ver sənə sübut edim ki, səhv qərar verdin. Sən onları yox, məni şərəfləndirməliydin. İcazə ver sübut edim ki, başı bəlada olan mən yox, onlar olmalıydılar. Və bu səbəblə də iblis bizə qarşı kinlidir və daim bizimlə mübarizədədir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.